Salam, hər vaxtınız xeyir. Xəbər portalı kanalına abunə olun və bildiriş zınrovunu açın ki, ən son xəbərləri izləyə biləsiniz. Xəbəri keçməzdən qabaq videoyu bəyənin və zəhmət olmasa videonu izləyərək yorumlarda fikirlərinizi bildirməyi unutmayın. Türkiyədə istehsal olunan və sınaqlardan uğurla çıxan yerli Hisar A raketləri silahlı qüvvələrin inventarına daxil ediləcək. Ox24.com xəbər verir ki, bu barədə Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan açıqlama verib. Milli və yerli Hisar A silahlı qüvvələrin inventarına daxil edilməzdən əvvəl qəbul testi aparılıb. Son sınaq bir neçə ay gecikmişdi. Xaricdən aldığımız hissələrə embargo qoyuldu. Yerli hissəni qısa müddətdə istehsal edə bildik. Raketlə birləşdirdik və qısa müddətdə nəticə əldə etdik. Hisar A raketimizin kütləvi istehsalı uğurlu olsun, Erdoğan bildirib. Ermənistan Müdafiə Naziri Vaqaşik Aratunyan Rusiya Müdafiə Nazirliyi ilə danışıqlar aparıb. Ox24.com Modern Azəsinadan xəbər verir ki, əldə olunan razılaşmaya əsasən Ermənistan-Azərbaycan sərhədinin Zəngəzurdan keçən hissəsində Rusiyalı sülməramlar da yerləşdiriləcək. Azərbaycan-Ermənistan sərhədinin demarkasiyası müzakirə olunub. Sərhəd qoşunlarının və sülməramlı qüvvələrin yeni ərazilərdə yerləşməsi, hərbi hissələrin tikintisi və s. müzakirə olunub. Nazirlik sərhəd xəttinin bəzi mübahisəli yerləri ilə bağlı danışıqların davam etdirdiyini də əlavə edib. Erməni silahlı qüvvələri Rusiya sülməramlı qüvvələrinin nəzarətindəki ərazilərdə qalmağa davam edəcək. Yeni Sabah az xəbər verir ki, bunu politoloq Şahin Cəfərli Rusiya prezidenti Vladimir Putinin mətbuat konfransında çıxışını şərh edərkən deyib. Şahin Cəfərli bildirib ki, Rusiya prezidenti hamını rahat edən Ermənistan silahlı qüvvələri Qarabağdan çıxarılacaqmı sualına aydınlıq gətirib. Vladimir Putin bu barədə suala cavab verdi. Üçtərəfli bəyanatda bununla bağlı qeyri-müəyyənlik var. Dördüncü maddədə yazılıb. Rusiya Federasiyasının sülməramlı kontingenti erməni silahlı qüvvələrinin çıxarılması ilə paralel şəkildə yerləşdirilir. Lakin Putin bu məsələdə birinci maddəyə istinad etdi. Orada isə yazılıb. Azərbaycan Respublikası və Ermənistan Respublikası hazırda tutduqları mövqedə qalacaqlar. Yəni, erməni silahlı qüvvələri Rusiya sülməramlı qüvvələrinin nəzarətindəki ərazilərdə qalmağa davam edəcək. Putin Dağlıq Qarabağın beynəlxalq hüquqa əsasən Azərbaycan ərazisi olduğunu və status məsələsinin gələcəyə buraxıldığını söylədi. Rusiya prezidenti Vladimir Putin Türkiyəli həmkarı Rəcəb Tayyip Erdoğanı tərifləyib. Son xəbər az Modern Azəsinadan xəbər verir ki, bugün keçirdiyi mətbuat konfransı zamanı Putin Türkiyəli həmkarını sözü bütöv adam kimi xarakterizə edib. Erdoğanla tez-tez fikir ayrılığımız olur, amma o həmişə verdiyi sözü kişi kimi tutur, dediyindən qaçmır. Rusiya Müdafiə Nazirliyi Qarabağda həyata keçirilən sülhməramlı missiyanın 17 dekabrı olan yeni xəritəsini açıqlayıb. Ox24.com xəbər verir ki, yenilənmiş xəritə Rusiya Müdafiə Nazirliyinin sülhməramlı missiyası ilə bağlı yaradılmış bölməsində yerləşdirilib. Yenilənən xəritədə Laçın dəhlizi sülhməramlar üçün ayrıca patrol zonası kimi təqdim olunub. Bundan başqa, Rus sülhməramlarının şimalda Tərtər rayonu istiqamətində nəzarəti biraz da genişləndirdiyi aydın görünür. Ordubad və Marazat su elektrik stansiyalarının tikintisi və istismarı haqqında sazişlə tərəflərə həvalə edilmiş tapşırıqların, ha belə, Azərbaycan Respublikası hökuməti ilə İran İslam Respublikası hökuməti arasında Araz çayı üzərində Xudafərin və Qız qalası, hidroqovşaqlarının və su elektrik stansiyalarının tikintisinin davam etdirilməsi, istismarı, energetika və su ehtiyatlarının istifadə sahəsində əməkdaşlıq haqqında sazişin müvafiq maddələrində nəzərdə tutulmuş tədbirlərin müzakirəsi məqsədi ilə müvafiq texniki komissiyaların növbəti
növbəti görüşü dekabrın 14-16-sında Naxçıvan Muxtar Respublikasında keçirilib. Energetika Nazirliyinin Oxu24.com-a verilən məlumata görə iclasların əsas müzakirə mövzuları Xudafərin bəndində İran İslam Respublikası tərəfindən götürülmüş işlər, su altında qalan Azərbaycan ərazisinə dəyən ziyanın dəqiqləşdirilməsi və digər məsələlər olub. Görüşlər çərçivəsində həmçinin Ordubad su elektrik stansiyasının tikintisi aparılan əraziyə yerində baxış keçirilib və daha sonra tikinti prosesinin sürətləndirilməsi ilə bağlı geniş müzakirələr aparılıb. Eyni zamanda Marazat su elektrik stansiyasının tikilməsi ilə əlaqədar əməkdaşlıq imkanları ətrafında fikir mübadiləsi aparılıb. Görüşlərin davam etdirilməsi planlaşdırılır. Bugün saat 17:00-a qədər Zəngəzur istiqamətindəki bütün əlverişli yüksəliklər Azərbaycan nəzarətinə keçəcək. Yeni Sabahas xəbər verir ki, bu iddia ilə erməni mediası çıxış edib. İlk qafan ətrafındakı yüksəliklər boşaldılar, çünki bu ərazilər Azərbaycan dövlət sərhədinə daxildir. Ermənilərə sabaha qədər vaxt verilib. Damcılı kəndinin və ətrafdakı yüksəliklərin Azərbaycan nəzarətinə keçməsi bütün qafan rayonuna nəzarət etmə imkanı verir. Erməni mənbələri yazırlar. Erməni Telegram kanalları isə yazır ki, yüksəliklərin təhvil verilməsindən sonra Qafan rayonunun kəndləri atəş məsafəsində olacaq və orada yaşamaq mümkün olmayacaq. Bu kəndlərə Azərbaycanlı qaçqınlar qayıdacaq. Hazırda ermənilər ərazini tərk edir. Dövlət sərhədi beynəlxalq səviyyədə tanınmış ərazilərə uyğun olaraq Qafandan Mehriyə qədər bərpa olunur. Koronavirusun gəldiyini bilmək üçün qızdırmanı gözləməyin. Wuhan şəhər xəstəxanasının həkimləri daxil olan xəstələrin anamnezini araşdıraraq, koronavirusun ilk və diqqətə alınmayan əlamətlərinin tamam başqa olduğunu müəyyən ediblər. Son xəbər az xəbər verir ki, virusa yoluxmanın ilk əlaməti adi qripə bənzər simptomları, özünü xəstəliyin orta mərhələsində, hətta atipik pnevmoniyanın başlanğıcında göstərə bilər. Koronavirusun ilk əlaməti isə həzm sistemində özünü göstərir. Ürək bulanma, qarında ağrı, ishal, ağciyərlər olan nahiyədə sıxılma, ürək döyüntüsünün artması. Həkimlər bir çox xəstələrin hətta yüksək temperatursuz xəstəxanaya gətirildiyini bildirib. Ona görə də qızdırma yoxdursa, koronavirus yoxdur deyə düşünmək yanlışdır. Koronavirus mütləq bəzi test və analizlərlə dəqiq diaqnoz olunur. Azərbaycanda informasiya və rabitə sahəsində fəaliyyət göstərən müəssisələrin gəlirləri artıb. Redaktor az xəbər verir ki, bu sahədə fəaliyyət göstərən müəssisələr tərəfindən 2020-ci ilin yanvar-noyabr aylarında əvvəlki ilin müvafiq dövrü ilə müqayisədə göstərilmiş xidmətlərin dəyəri real ifadədə 1,6% artaraq 1,996,1 milyon manat təşkil etmişdir ki, onun da 73,3% əhali tərəfindən istehlak olunub. Xidmətlərdən əldə edilən gəlirin 42,1% və ya 840,9 milyon manatı mobil telefon rabitəsi sahəsində formalaşıb. Üçüncü dünya müharibəsi olmayacaq və üçüncü dünya müharibəsi də Qarabağdan başlamayacaq. Qarabağ mövzusu ətrafında istənilən süni ajitaj və köyə yetmə bizə ən ziyanlısıdır. Təhrif və ictimai rəydə çaşqınlıq yaradır. Bilmək lazımdır ki, Ermənistan sözün əsl mənasında darmadağın olunub, başı özünə qarışıb. Qarabağdakı erməni dəstələrinin partizan müqavimətini təşkil etmək üçün nə potensialı, nə belə mübarizənin perspektivi var. Modernazın məlumatına görə bu fikirləri hərbi icmalçı polkovnik leytenant Nazim Bayram Dağlıq Qarabağdakı vəziyyəti şərh edərkən bildirib. Hadrutda əsir götürülən ermənilər müharibədə bizim hücum vaxtı gizlənib. İndi acının ortaya çıxan Ermənistan ordusunun təxminən 300 nəfərlik bölmələri var. Onların məsələsini ilk dəfə 10 gün əvvəl erməni deputatı Naira Zoqrabyan Paşinyanın qarşısında qaldırmışdı. O demişdi ki, əsgərlər valideynlərinə çətinliklə zəng edib deyiblər ki, bir ayda Hadrutun meşələrində mühasirədəyik, bizi buradan qurtarın. Digər kiçik erməni silahlı dəstələr yerli özünü müdafiə dəstələridir. Onlar əvvəlcə deyirlər ki, təslim olmayacağıq, getməyəcəyik. Sonra başlarını aşağı salıb gedirlər. Ancaq aralarında xüsusi ekstremist və terrorçu elementlər də var. Onlar xüsusi əməliyyatlarla məhv ediləcək və bu müharibəyə gətirməyəcək. Bəs hanı ermənilərin Qarabağda qalan 20 minlik ordusu? Bu ordunun 10 mini hələ müharibə vaxtı qaçmışdı. Daha 10 mini sonra çıxdı. Qarabağda nə bizdən başqa ordu var, nə də 20 min silahlı erməni. Nazim Bayram əlavə edib. Rus
Rusiya Qarabağda erməniləri Azərbaycana qarşı müqavimət üçün silah sursat verərmi? Polkovnik leytinantı suala cavabı belə olub. Verirdisə onda niyə hərbi yardımlar etmək üçün onların darmadağın olmasını gözləyirdi? Vaxtında vermirdi. Rusiyaya yaxın orta perspektivdə Türkiyə lazımdır və regionda sülh vacibdir. Bugün Putin dedi, iqtisadi potensialı inkişaf etdirmək. Bu səbəblərdən Qarabağda yeni müharibə başlamayacaq. Ayrı-ayrı lokal insidentlərdən və terrorçulara qarşı əməliyyatlardan başqa. Əsas mübarizə keçib siyasi diplomatik və informasiya müstəvilərinə. Burada da Azərbaycanın mövqeyləri güclüdür və düşməndən çox üstündür. Qalib, qürurlu və güclü millət olduğumuzu nə qədər tez dərk eləsək, qarşımızdakı miqyaslı vəzifələrə o qədər hazır olaraq. Düşüncəmiz 200 illik əsarətin iz qoyduğu fobiyalardan, xoflardan azad olar.